Martın 13-nə keçən gecə saat 03 radələrində işğaldan azad olunan ərazilərdə baş vermiş bədbəxt hadisə nəticəsində həlak olan polis əməkdaşları dəfn edilib. Xidməti silahdan ehtiyatsız davranma nəticəsində açılan bir atəşdən dünyasını dəyişən işğaldan azad edilmiş əraziyə ezam olunmuş Yardımlı Rayon Polis Şöbəsinin rəis müavini polis mayoru 1982-ci il təvəllüdlü Ramiz İsmailov Sumqayıt şəhərində dəfn edilib. Vəfat edən polis serjantı Abid Mustafazadə isə Yardımlı Rayonunun Əsadabad kəndində torpağa tapşırılıb. Dəfn mərasimlərində rayon ictimaiyyətinin nümayəndələri, rəhbər şəxslər iştirak ediblər. Qeyd edək ki, baş vermiş hadisə ilə bağlı aidiyyəti üzrə araşdırmalar aparılır.